Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman blokunda qazılan kəşfiyyat quyusunda 7189 metr dərinlikdə kompleks tədqiqat işləri aparılıb və ilk qaz kondensat ehtiyatı aşkar edilib. Bununla da yataqda fasilə layının qazılması uğurla tamamlanıb. Eyni zamanda yatağın ehtiyatlarını tam şəkildə müəyyən etmək məqsədi ilə strukturun tağı istiqamətində əlavə bir qiymətləndirici yan lülənin qazılması üçün müvafiq texniki layihələndirmə aparılacaq. Daha ətraflı məlumatı SOCAR-ın rəsmisi İbrahim Əhmədovdan alacaq. Xoş gəlmişsiniz İbrahim müəllim. Xoş gördük. Ümumiyyətlə, İbrahim müəllim, quyuda qazma işləri nə zamandan başlanılıb və burada nə qədər qaz ehtiyatının olması güman edilir? Bu yataqda, artıq buna yataq deyə bilərik, Şəfəq Asiman yatağında qazma işləri bir ildən çoxdur ki, aparılır. Yataq SOCAR və BP şirkətlərinin birgə layihəsi çərçivəsində işlənməkdədir. Pay bölgüsü bərabərdir burada, lakin hazırki mərhələdə kəşfiyyat mərhələsində layihənin operatorluğu BP şirkətinə məxsusdur. SOCAR isə qazma işlərini yerinə yetirən tərəfdir burada, yəni təxminən vəzifələr belə bölünüb, yəni bizim qazma şirkətimiz bu qazmanı yerinə yetirir. CDC qazma şirkətinin Azərbaycanda və bəlkə də deyə bilərik ki, Xəzər rövzəsində ən geniş imkanlara malik olan, ən müasir qazma qurğusu Heydər Əliyev adına yeni yarımdalma qazma qurğusu bu qazma əməliyyatını yerinə yetirib. Siz qeyd etdiniz ki, burada qazmanın dərinliyi 7189 metr. Bu yerin təkindən hesablasaq, ona qədər isə hələ dənizin də dərinliyi var. 600 metrdən çoxdur, 623 metrdir. Orada konkret o quyu qazılan yerdə dənizin dərinliyi. Ümumilikdə Şəfəq Asiman blokunda dənizin dərinliyi 600-800 metr arasında dəyişir. Yəni, olduqca dərin sulu bir hissədir. Əvvəllər, məsələn, dənizin bu cür hissələrində, dərin sulu hissələrində qazma əməliyyatlarını aparmaq bizim üçün biraz problemli idi. Yəni, bilirsiniz ki, 90-cı illərin əvvəlində xarici şirkətlərin cəlb olunmasının əsas səbəblərindən biri də məhz bu idi ki, Azərbaycanın maliyyə və texnoloji imkanları dərin sulu yataqlarda qazma və işlərinin və hasilat işlərinin aparılması üçün yetərli deyildi. Ancaq bugün bu belə deyil və görürsünüz ki, burada pay bölgüsü də dəyişir artıq. Əvvəl, məsələn, biz aşağı pay bölgüsü ilə SOCAR olaraq daxil olurduqsa layihəyə, indi əsasən bərabər pay bölgüsü ilə daxil oluruq bir çox layihələrə. O cümlədən də BP şirkətlə həyata keçirdiyimiz bu layihədə bərabər pay bölgüsü var və bizim artıq texnoloji və texniki imkanlarımız bu layihələrdə, deyək belə, eyni səviyyədə, xarici şirkətlərdə eyni səviyyədə iştirak etmək üçün şərait yaradıb. Yəni, bizim qazma əməliyyatlarını yerinə yetirmək üçün tam imkanlarımız mövcuddur. Platformaları dikib quraşdırmaq üçün öz imkanlarımızla bunu yerinə yetirə bilərik və digər əməliyyatları da özümüz həyata keçirə bilirik. Hətta bəzi yataqlarda, məsələn, yeni yataqların bəzisində SOCAR özü işləməkdədir. Başqa xarici şirkətdə ora cəlb olunmayıb. Misal üçün, Ümid Babək strukturunda hazırda demək olar ki, SOCAR-ın öz imkanları, yəni orada hansı böyük bir xarici şirkət iştirak etmir. Hazırda ehtimal var ki, gələcəkdə qoşula bilər, amma indiyə qədər gördüyümüz işlər hamısı SOCAR-ın öz imkanları ilə görülən işlərdir. Platforma quraşdırılıb, ikinci platforma layihələndirilir, qazma işləri mütəmadi olaraq aparılır orada. Hətta SOCAR-ın ən böyük yüksək debitə malik olan qaz quyusu orada qazılmışdır bu yaxınlarda. Yəni, bu qədər geniş imkanları SOCAR və Azərbaycan son 10-15 ildə yaratmağa nail olublar. Bu da əlbəttə ki, bizim neftdən gələn gəlirlərimizin bir hissəsinin bu istiqamətdə sərmayə qoyulması nəticəsində mümkün olmuşdur. Konkret Şəfəq Asiman yatağına qayıtsaq, bu yataq Azərbaycan üçün bir müjdədir. Bu, Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün ən mühüm yataqlardan birinə çevrilmək potensialına malik olan bir strukturdur. Bizim bu qazma əməliyyatına başlayanda əsas iki məqsədimiz var idi. Biri, yəni burada karbohidrogen ehtiyatlarının olub-olmadığını müəyyən etmək, yəni qaz varmı burada, neft varmı, bunu müəyyən etməkdir. İkincisi isə bu yatağın ümumi potensialını, yəni nə qədər qaz var və nə qədər neft var, bu suallara cavab verməkdir. Birinci hissəsinə, yəni bu məqsədlərin birinci hissəsinə biz artıq nail olduq və fasilə layından artıq qaz və kondensat əldə etmişik. Ancaq ehtimal var ki, başqa laylarda, yəni siz bu yerin təkini təsəvvür etsəniz, orada laylar mövcuddur da, müxtəlif laylarda neft və qaz ola bilər. Tək bir layda deyil. Məsələn, bəzən olur ki, 10 laydan, məsələn, neft və qaz çıxarılır bir
yataqda onlayn məsələn istismar olunur da daha çox. Burada da həmçinin elə ehtimal var ki, başqa laylarda da ola bilər ki, başqa hissələrdə də yatan başqa hissələrində, başqa istiqamətlərində də deyək belə əlavə qaz və kondensat ehtiyatları ola bilər və buna görə hazırda SOCAR və BP şirkətləri qarşısında duran növbəti hədəf növbəti qazmanı layihələndirməkdir. Biz məsələn bir quyunu qazmışıq. Ehtimal var ki, həmin quyudan, həmin quyunun müəyyən bir hissəsindən bir qol gedə bilər, ona biz lülə deyirik. Bir qol gedə bilər, məsələn yana, yan lülə deyirik. Başqa istiqamətdə, məsələn müəyyən bir istiqamətdə qazdıq, müəyyən gördük ki, orada qaz var, kondensat var. İndi istəyirik tağ istiqamətinə gedək, yan lülə ilə və orada da baxaq görək nə qədər neft var, nə qədər qaz var və bunun əsasında artıq biz yatağın hansı ehtiyatlara malik olduğunu söyləyə bilərik. Hazırda biz hər hansı bir rəqəm söyləmirik məhz bu səbəbdən. Yəqin ki, qarşıdakı aylarda bu məqsədə nail olunacaqdır və BP şirkəti ilə bizim hazırda əsas hədəfimiz də yəni növbəti addım olaraq budur. Neft olma ehtimalı var, İbrahim Əli, deyə bilərik. Bilirsiniz, hər bir qaz yatağında biraz neft olur. Biz ona neft demirik, kondensat deyirik. Qaz kondensatı deyilir. Neftə bənzər olan bir maddədir o. Adətən açıq rənglərdə olur. Neft adətən qara olur. Buna bəzən hətta ağ neftə deyilir. Və bunun keyfiyyətləri yüngül neftə oxşardır. Yəni, keyfiyyətli bir neft növü hesab olunur o. Lakin qaz yataqlarında o nisbətən azdır. Yəni, kondensat da olur, amma nisbətən az həcmdə olur. Məsələn, siz Azəri Çıraq Günəşinin hasilatını şahadənizin kondensat hasilatı ilə siz müqayisə etsəniz, şahadəniz nəhəng yataqdır, amma qaz kondensat yataqdır. Və orada məsələn 10 dəfələrlə az çək edən, Azəri Çıraq Günəşlidən onun kondensat hasilatı az olur. Amma qaz hasilatı da var. O da məsələn AÇG-də həm də qaz var. Azəri Çıraq Günəşlidə neft yatağı olduğuna baxmayaraq qaz var. Yəni hər bir neft yatağında biraz qaz olur. Ona səmt qazı deyilir. Hər bir qaz yatağında adətən qaz olur. Bəzən olur ki, qarışıq olur. Məsələn bəzi yataqlar biz neft qaz yatağı da deyirik. Yəni orada həm neft, həm qaz kifayət qədər çox olur. İbrahim əmi qeyd elədik ki, Şəfəq Asiman blokunda kəşfiyyat işlərini SOCAR-la BP birgə aparıb. Pay bölgüsü necə olacaq? Dediyim ki, burada pay bölgüsü 50%-dir. Yəni, hər bir şirkətin 50% həm investisiya qoymaq öhdəliyi və həm də gəlir mənfəət əldə etmək imkanı var. Adətən bu cür müqavilələrdə, hasilatın pay bölgüsü sazişlərində, bunu da mən qeyd edim, dövlətin payı ayrıca hesablanır. Yəni, burada SOCAR-ın payı dedikdə dövlətin payı nəzərdə tutulmur. Yəni, bu dövlətin payına əlavə gəlir. Əlbəttə ki, SOCAR da dövlətə məxsusdur. SOCAR-ın gəlir mənfəəti də dövlətə məxsusdur. Ancaq dövlətin ayrıca birbaşa neft fonduna gedən bir mənfəət payı var. Məsələn, indi axırıncı dəfə biz Azəri Çıraq Günəşli yataqları üzrə yeni bir müqavilə imzaladıq, bilirsiniz ki, bizim partnerlarla 2017-ci ildə və onda vurgulandı ki, artıq bu yeni müqaviləyə əsasən dövlətin payı sabit olaraq xərclər çıxandan sonra xalis mənfəətdən 75% nisbətində olacaqdır. Yəni, bu yeni sazişə görə. Bu nə deməkdir? Bu deməkdir ki, 75% yəni şirkətlər qoyduqları sərmayələri geri götürürlər neftin satışından. Sonra geridə qalan mənfəət hesablanır nə qədərdir? Tutalım, 10 manatdır. O 10 manatın 7,5-ı gedir dövlətə. 2,5-ı bölünür şirkətlər arasında. Və həmin şirkətlər arasında yenə də SOCAR var. Məsələn, Azəri Çıraq Günəşlində bizim 25% iştirakimiz var. Yəni, şirkətlərə qalan o payın da 25%-i SOCAR-a çatacaq və SOCAR vasitəsilə dövlətə çatır. Beləliklə, biz hesabladıq ki, ümumilikdə həm də bu şirkətlər vergilər də ödəyirlər, yəni xarici şirkətlər, başqa dövlət ödənişləri də var. Yəni, bu ödənişlər hamısı birlikdə hesablananda, SOCAR-ın da üstündə gələndə 75% yox, dövlətə çatan pul olur haradasa 89-90% nisbətində. Ümumi mənfəət nisbəti dövlətin daha yüksəkdir əslində. Burada da həmçinin belə, yəni başqa layihələrdə də həmçinin belədir. Adətən dövlətin müəyyən bir payı olur və şirkətlərin də öz aralarında müəyyən bir payı olur. Və hazırda bu layihədə SOCAR-ın payı 50%-dir, BP-nin payı 50%-dir. Bu pay bölgüsünə əsasən bəzən belə razılaşdırılır ki, məsələn, müəyyən bir şirkət ilkin mərhələdə müəyyən işlərə sərmayə qoyur. Daha çox bir tərəfli bu cürdə şərtlər qoyulur, sonra öz sərmayəsini neftin satışından biraz daha böyük nisbətdə geri götürə bilər. Hazırda bu mərhələdə, kəşfiyyat mərhələsində
işləri idarə eləyən, yəni operator olan BP şirkətidir. Ancaq onun işlərin yerinə yetirilməsi üçün vasitəçi Sokardır. Yəni o Sokarın şirkətlərinə sifarişlər verir. Onlar sesmi kəşfiyyatları yerinə yetiriblər 2012-də və ötən ildən başlayaraq artıq ilk quyunun qazılması, kəşfiyyat quyunun qazılması da demək olar ki, yəni əsas hissəsi tamamlanıb. Şəfəq Asiman blokundan əldə olunan təbii qaz, Cənub qaz dəhlizi və TAP boru kəmərləri üçün resurs mənbəyi ola bilərmi? Bilirsiniz, bu məsələyə mən istəyirəm biraz daxil olduqca biraz geniş fokusdan da münasibət bildirim. Çünki bizim ictimaiyyətə bununla bağlı təsəvvürlər bəzən tam yəni bu işin içində olmadıqlarında olmayan adamlarda bəzən yanlış təsəvvür olur da. Normalda hər bir xarici şirkət Azərbaycana gəlib işləməyə başlayanda onun məqsədi nədir? Xeyriyyəçilik deyil də, o mənfəət əldə etmək üçün gəlir əldə etməkdir də. Gəlirli hardan maksimum əldə edə bilər? Xarici bazarlardan. Buna görə şahidənizin işlənməsi başlayanda Azərbaycan o dövrdə 2007-ci ilə qədər, 2005-ci ilə qədər, 2008-ci ilə qədər Azərbaycan qazı idxal edirdi. Hətta sonraki dövrlərdə bəzən qaz idxal edirdik biz. Yəni, Azərbaycan neft ölkəsi kimi tanınırdı, qaz ölkəsi hələ deyildi. Şahidənizə qədər Azərbaycan qaz ölkəsi deyildi, çünki Azərbaycan özü hər il qaz idxal edirdi. Öz ehtiyaclarını qarşılamaq üçün öz qaz hasilatı kifayət etmirdi. Şahidəniz məsələsi gündəmə gəldikdə, məlum olur ki, xarici şirkətlərdə artıq qaz yataqlarının işlənməsinə də maraq göstərirlər. Daha əvvəl o qədər də maraq olmayıb. Nəyə görə? Netin qiyməti aşağı idi. Qazı hələ xarici bazarlara çıxarmaq rentabilli olarmı, olmazmı? Çünki məsafə çox böyükdür. Yəni, biz 3500 km uzunluğunda bir boru xətlərini dikmişik, cənub qaz dəhlizi olaraq. Və ilkin onun sərmayə qoyuluşu 40 milyard. Həcmində hesablanır, sonra da aşağı düşdü, amma hər bir halda bu çox böyük bir rəqəmdir də. Yəni, qazın qiyməti, neftin satış qiyməti çox aşağı olanda, əlbəttə ki, sərf etməz bu şirkətlərə. Daxili bazarın qiyməti onlara sərf etmirdi, çünki daxili bazarda bizdə qiymətlər adətən beynəlxalq bazarlarda olan qiymətlərdən aşağı olur. Və deməli, 2000-ci illərdə neftin qazın qiyməti qalxdı, qaz yataqlarında maraq yarandı. Və beləli ki, bu şirkətlər həm də Şəfəq Şahidənizə və digər yataqlara da sərmayə qoymaq marağında oldular. Yəni, burada gəlib işləyən xarici şirkətlərin əsas şərti və marağı qazı ixrac etməkdir. Ancaq biz də şərt qoyuruq ki, qaz bizim ölkəmizə də lazımdır. Adətən Azərbaycan bu şərti də qoyur. Şahidənizdə belə oldu məsələn. Biz şərt qoyduq ki, bizə də qaz lazımdır, bizim əhaliyyə də qaz lazımdır. Bu qazın bir hissəsini nisbətən aşağı qiymətlə, çünki əhaliyyə biz yüksək qiymətlə satmaq istəmirik, aşağı qiymətlə siz bizə satacaqsınız. Sonra Azərbaycanın qaza olan tələbatı, yəni qaz gəldikcə daha da artdı və son illərdə xeyli artdı. İndi məsələn, biz Türkiyəyə ötən illərdə ixracımız ortalama məsələn 6 milyard, 8 milyard kub metrdirsə, illik Azərbaycan özünün qaz istehlakı 11 milyard kub metrdir. Yəni görün, biz nə qədər Azərbaycan artıq özü qaz istehlak edir. Buna görə Azərbaycan da məcbur oldu ki, həm də Şahidənizdən əlavə qaz həcmlərini alsın artıq beynəlxalq qiymətlə və yeni yataqlarda da biz adətən bu şərti qoymuşuq. Məsələn, Abşeron yatağında bu şərt kəsilmişdir ki, il birinci fazadan qaz daxili bazara gedəcək. O qiymətin razılaşdırılması da, bunu da bizim yəqin ki, xalq da bilməlidir, o qiymətlərin razılaşdırılması da biz istəyirik ki, mümkün qədər bizim xalqımıza sərfəli qiymət olsun, yəni tariflərin artımına səbəb olmasın. O uzun müddət çəkir. Yəni, xarici şirkəti qane etmək bu qiymətlərə və s. Bəzən, məsələn, tərəfdaş heç razı olmur, bəzi yataqlar biz özümüz işləməkdəyik. Çünki onlar daxili bazarın tələbi, Ümid Babək məsələn, əsas daxili bazar üçün biz nəzərə tutmuşduq, hazırda daxili bazarı təmin etməkdəyik. Yəni, bu məqsədlə razı olmamışdır. Amma adətən BP şirkətlə birgə işlədiyimiz layihələrdə hər iki məqsəd üçün məhsul istifadə olunur. Yəni, həm ixrac üçün, həm də daxili bazar üçün bəzən bizim çıxarılan məhsuldan istifadə edirik. Azəri Çıraq Günəşlidə məsələn belədir. Orada məsələn qaz bu Azəri Çıraq Günəşlinin işlənməsinə başlayanda hələ bizim ixrac
qaz üçün ixrac infrastrukturumuz yox idi. BP o qazı çıxarsaydı ixrac edə bilməzdi. Nə isə onu yandırsın məsələn Məşəlidə bizə pulsuz verirdi ona görə, amma onun deyək ki, quyunun ağzına qədər pulsuzdu da. Ondan sonra daşınması, paylanması, saxlanması, emalı və s. bunlar artıq əlavə xərclərdir həmin qazın üzərinə gələn. O tam mənada mütləq mənada pulsuz deyil. Yəni ancaq hasilatı o 2 milyard civarında olan illik qazın pulsuzdur, amma ümumilikdə bizim tələbatımız ondan çox böyükdür. Sonra da artdı. Və indi Şəfəq Asiman yatağında da ehtimal var ki, çıxarılacaq qaz həm daxili tələbata yönləndirilsin, yəni ölkəmizin enerji təhlükəsizliyini, Azərbaycan əhalisinin və sənayesinin enerjiyə, qaza olan tələbatının, artan tələbatının təmin olunmasına yönləndirilsin və həm də başqa ölkələrin enerji təhlükəsizliyinə dəyərli bir tövbə ola bilər. Artıq biz Avropaya da qaz ixrac edirik. Ötən ilin sonuncu günündən başlamışıq. 1 milyard kubmetrdən artıq, bu bir də bir siftədir deyə bilərik, qaz ixrac olunub Avropa bazarına Azərbaycandan və bu rəqəm artmaqdadır. Yəni bizim hədəfimiz odur ki, illik 10 milyard kubmetr qaz Azərbaycandan Avropaya ixrac olunsun. Bəli, qaz, gələcəkdə, indi hazırda TAP konsorsium buna da baxır, onun bu ötürücü gücünün artırılması da mümkündür. Nə qədər artırılacaq, bununla bağlı qərarlar veriləcək və artırılanda istisna deyil ki, əlavə qaz həcmləri də Azərbaycandan gələ bilər. Əlbəttə ki, əsas şərtimiz də budur ki, ilk növbədə bizim Azərbaycanın özünün daxili artan qaz tələbatı da tam təmin olunmalıdır. İbrahim müəllim, Şəfəq Asiman blokunda kəşfiyyat işləri qeyd elədik ki, BP ilə SOCAR-ın əməkdaşlığı nəticəsində olub. Ümumiyyətlə, tarixə baxsaq, BP ilə SOCAR-ın əməkdaşlığı necə qiymətləndirirsiniz? BP Azərbaycanda bunu cənab prezident də hər iki şirkəti bugün təbrik edəndə xüsusi vurğulamışdı. BP Azərbaycanda bir nömrəli investordur ümumilikdə. Ən çox investisiyaya yatıran xarici şirkətdir. Həm investisiya, həm texnologiyasından buraya gətirən və Azərbaycan neft sənayesi BP-nin gətirdiyi idarə etmədən, texnologiyalardan, bizim kadrların hazırlanmasında və puxtələşməsində verdiyi töhfələrdən də böyük qazanclar əldə edib, əlbəttə ki. Və buna görə BP bizim üçün həm tərəfdaş, həm də dost bir şirkətdir. Və bir çox layihələrdə biz BP ilə əməkdaşlıq edirik. Bir nömrəli tərəfdaşımız deyə bilərik əməkdaşlığın həcminə görə. Azəri Çıraq Günəşli Azərbaycanın və regionun ən mühüm layihəsidir gəlir baxımından. Bizim əsas gəlir mənbəyimizdir ölkəmiz, Azərbaycan dövlətinin və orada operator qismində çıxış edən şirkət ABŞ şirkəti, onun əsas təmsil edən tərəf BP-dir. Yəni, deyə bilər ki, BP-nin mütəxəssisləri bu layihədə operatorluğu həyata keçirirlər. Şahidənizədə həmçinin. Bəzi layihələr var ki, orada BP-nin operatorluğu yoxdur. Onlar, məsələn, aşağı paydaş kimi, minoritar paydaş kimi daxil olublar. Tutaq ki, TANAP layihəsi. Bu da çox uğurlu bir layihədir. Bu layihədə 5 milyard dollardan çox qənaət olunub layihə həyata keçiriləndə. Bu, dünyada bəlkə də nümunəsi olmayan bir gedişatdır. Adətən layihənin qiyməti sonradan qalxır. Burada isə biz onun qiymətini, xərclərini xeyri azaltmağa nail olmuşuq. 40%-dən çox azaltmağa nail olmuşuq. Və bu layihədə, məsələn, əsas paydaş Azərbaycandır, SOCAR-dır. Hətta Azərbaycana kənarda həyata keçirilir, Türkiyədə həyata keçirilir bu layihə. Amma çox uğurlu, çox yüksək səmərə ilə həyata keçirilir. BP həmin layihədə 12%-də iştirak edir. TAP layihəsində biz həmçinin iştirak edirik. Ümumiyyətlə, bu cənub qaz dəhlizi ki var, onun hər bir segmentində BP ilə SOCAR birlikdə iştirak edir. Başqa şirkətlər də var, amma hər yerə baxsanız BP də var, SOCAR da var. Həmçinin bizim yeni layihələrimiz var və Şəfəq Asiman onlardan biridir. Abşeron yarımadasının dayasulu hissəsində kəşfiyyat qazmaları yenə planlaşdırılıb, bir şirkətdir, bu başqa bir layihədir. Və D-230 adlı bir blok var, biraz uzaq bir yerdir. Xəzər dənizin Azərbaycan sektoruna aid olan biraz uzaq bir nöqtəsindədir, şimali istiqamətdə. Orada da sesmik kəşfiyyat işləri aparılıb, bir şirkət, həmçində 50% bölgü ilə və istisna deyil ki, oradan da şad xəbərlərlə biz yaxın zamanda ictimaiyyətimizi sevindirə bilərik. Təşəkkür edirəm İbrahim müəllim, çox sağ olun. Siz də sağ olun. Qonağımız SOCAR-ın rəsimsi İbrahim Əhmədov idi. Biz Şəfəq Asiman blokunda aşkar olunan qaz kondensat ehtiyatından danışırdıq. Görüşənədək.